Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Daxili İşlər Nazirliyi Dövlət Gömrük Komitəsinin sabiq sədri Səfər Mehdiyevi saxlayan yol polislərinin işdən çıxarılması ilə bağlı iddialara münasibət bildirib. Nazirliyin mətbuat xidmətinin kütləvi informasiya vasitələri və ictimaiyyət əlaqələr şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev yol polislərinin daxili işlər orqanlarından xaric olması iddialarını əsassız olduğunu bildirib. Bu məlumatlar həqiqəti əks etdirmir, deyə Daxili İşlər Nazirliyinin rəsmisi vurguluyub. Qeyd edək ki, bir neçə gün öncə Dövlət Gömrük Komitəsinin sabiq sədri Səfər Mehdiyevin idarə etdiyi avtomobilin saxlanılmasını əks etdirən görüntülər yayılıb. Hadisə vaxtı keçmiş sədri idarə etdiyi Mercedes Galenwagen markalı 90AA978 dövlət qeydiyyat nişanlı avtomobildən düşərək yol polisi əməkdaşlarına hirslənib. Bugün isə həmin yol polislərinin daxili işlər orqanlarından xaric olunması ilə bağlı məlumatlar yayılmışdı. Ermənistan hakimiyyəti öhdəlik götürüb Qarabağın qalan ərazilərini Azərbaycana təhvil verməlidir. Teleqrafa istinadla xəbər veririk ki, bu barədə Ermənistan Alyansının bəyanatında bildirilib. Bəyanatda Laçın şəhəri və Zabux kəndinin yaxın günlərdə Azərbaycana təhvil veriləcəyinə də diqqət çəkilib. Avqustun 25-nədək konkret müddət müəyyən olunub ki, bunun qarşısını almağa məsul olan orqanlar heç bir mövqe bildirmirlər deyə vurğulanıb. Alyans hesab edir ki, Ermənistan hakimiyyətinin bu susqunluğu avqustun 25-nin son tarix kimi reallaşdırılmalıdır. Bəyanatda prosesin Laçınla yekunlaşmayacağı, Rusiya sülh məramlılarının müvəqqəti nəzarət etdiyi ərazilərində Qarabağın dağlıq hissəsinin Azərbaycana təhvil veriləcəyi deyilib. Azərbaycanın Qarabağ bölgəsində özünü separatçıların və qanunsuz silahlı dəstələrin başçısı elan edən Araik Arutyunyanın qismən səfərbərliyi barədə verdiyi əmrlərin icrası dayandırılıb. Bu barədə Sputnik məlumat yayıb. Bildirilib ki, Arutyunyan səfərbərliyi barədə imzaladığı fərmanın icrasını bugün ləğv edib. Qeyd edək ki, Azərbaycan ordusunun avqustun 3-də keçirdiyi qisas cavab əməliyyatı nəticəsində 49 yüksəkliyi, həmçinin Kiçik Qafqaz dağ silsiləsinin Qarabağ silsiləsi boyu Sarıbaba və bir sıra digər əhəmiyyətli hakim yüksəkliklər nəzarətə götürülüb. Ermənistanın Dövlət Gəlirləri Komitəsi iri idxalçılar tərəfindən əvvəlcədən hazırlanmış sxem vasitəsilə vergi tutma obyektlərini və müvafiq sənədləri olmayan yanacaq tədarüklərini gizlətmək cəhdlərini aşkarlayıb. Bu barədə qurumun mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, Ermənistanı yanacaqla təmin edən təsərrüfat subyektlərində aparılan yoxlamalar nəticəsində İrandan Ermənistana böyük həcmdə benzin və dizel yanacağının tədarükünü həyata keçirən bəzi təşkilatların vergidən yayınma mexanizmlərinin işləyib hazırladıqları və onları həyata keçirməyə çalışdıqları barədə operativ məlumatlar əldə edilib. Məlum olub ki, bəzi yük avtomobillərinin sürücüləri ilkin razılaşmaya əsasən yanacaq çənlərində daşınması nəzərdə tutulan həcmdən dəfələrlə artıq dizel yanacağı doldurub. Müvafiq sənədləri olmadan onu Zəngəzur vilayətində fəaliyyət göstərən benzin və dizel yanacağı doldurma məntəqələrinə satırlar. Yanacaq doldurma məntəqələri də öz növbəsində müvafiq yanacaq partiyalarını toplayaraq onu müvafiq qeydiyyata almadan Ermənistanda yanacaq tədarükü ilə məşğul olan iri təşkilat satırlar. Məlumata görə, iri təchizatçı şirkətlərin bəziləri müvafiq sənədləri olmadan İrandan gətirilən yanacağı Ermənistanda yenidən satıb. Lakin bunu sənədləşdiriblər ki, güya yanacaq Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisində separatçılara çatdırılıb və orada satılıb. Görülən bəzi tədbirlər nəticəsində idxal və təkrar satışla məşğul olan bəzi sahibkarlıq subyektlərinin yanacağın sənədsiz tədarükü və daşınmasında qanun pozuntularına yol verməsi halları artıq qeyd alınıb. Onlara qarşı müvafiq məsuliyyət tədbirləri görüləcək. Rusiyalı mütəxəssislər İranda dronların idarə olunması ilə bağlı təlimlərə başlayıblar. Bu barədə CNN öz mənbəsinə istinadla məlumat yayıb. Son bir neçə həftə ərzində Rusiya nümayəndələri PUA-ların təhvil verilməsinə dair razılaşma çərçivəsində İranda təlim keçirlər deyə məlumatda bildirilib. Qeyd edək ki, İranın Rusiyaya şahid 129 zərbə və kəşfiyyat PUA-ları göndərdiyi ilə bağlı məlumatlar yayılıb. Rusiya ordusu Ukraynanın Dnepropetrovsk vilayətinə raket zərbələri endirib. Bu barədə vilayət hərbi administrasiyasının rəhbəri Valentin Reznichenko məlumat yayıb. Rusiya Qrad reaktiv yaylım atəşi sistemləri ilə əraziyə 2 dəfə zərbə endirib. Bundan əlavə 80 reaktiv yaylım atəşi açılıb. Hücum nəticəsində 23 nəfər həyatını itirib, 22 nəfər isə yaralanıb deyə o vurğulayıb.
Ukrayna Prezidenti Vladimir Zelenski aylarda davam edən müharibənin hansı şəraitdə bitəcəyini açıqlayıb. Savaşın Kırım'da başladığını vurğulayan Zelenski, müharibə Kırım'ın azad edilməsi ilə də bitməlidir deyə söylüyüb. Ukrayna lideri bu fikirləri Kırım'da Rusiya bazasında bir nəfərin öldüyü, 8 nəfərin yaralandığı partlayışdan sonra verdiyi açıqlamada deyib. Lakin çıxışında partlayışdan bəhs etməyən Zelenski fikirlərini bu cür ifadə edib. Kırım Ukraynaya məxsusdur. Biz heç vaxt oradan əl çəkməyəcəyik. Unutmayacaq ki, Rusiyanın Ukraynaya qarşı müharibəsi Kırım'ın işğalı ilə başlayıb. Ölkə rəhbəri bundan əvvəl də bu mövzuda fərqli açıqlamalar verib. O, Rusiyanın ölkəni işğal etməyə başladığı fevralın 24-dündən əvvəlki mövqeylərinə çəkiləcəyi təqdirdə atəşkəsi qəbul edəcəklərini bildirsə də, Kırımın Ukraynaya qaytarılmasını sülh şərtləri arasında sadalanmayıb. Xatırladaq ki, sülh razılaşmasının əldə olunması üçün Rusiyanın şərtləri sırasında Ukraynanın neytral və qeyri-nüvə statusuna malik olması, Rusiyanın Kırım üzərində suverenliyinin Donetsk və Luganskda ki xalq respublikalarının statusunun tanınması yer alır. Amerika Birleşmiş Ştatları Rusiyanın Zaporojye Atom Elektrik Stansiyasına tam nəzarəti Ukrayna hakimiyyətinə qaytarmağa çağırıb. Washington bu məsələdə Beynəlxalq Atom Enerjisi Agentliyi ilə işləmək niyyətindədir. Bu barədə jurnalistlər üçün keçirdiyi briefingdə Ağ Evin mətbuat katibi Karin Jean-Pierre bildirib. O qeyd edib ki, Amerika tərəfi stansiyada vəziyyəti yaxından izləməyə davam edir. Atom elektrik stansiyaları yaxınlığında hərbi əməliyyatların aparılması təhlükəlidir deyə Amerika Birleşmiş Ştatları administrasiyasının rəsmisi bildirib. Biz Rusiyanı Ukraynanın nüvə obyektlərində və ya yaxınlığında bütün hərbi əməliyyatları dayandırmağa və tam nəzarəti Ukraynaya qaytarmağa çağırırıq, deyə Ağ Ev qeyd edib. Rusların işğal etdiyi Mariupolda gizli səfərbərlik gedir. İşğalçılar sakinlərə hərbi xidmətə qəbulla bağlı SMS-lər göndərməyə başlayıblar. Bu barədə Mariupol Şəhər Şurasının Telegram kanalında məlumat yayılıb. Bu, Rusiya işğalçılarının cəbhədə vəziyyətlərinin o qədər də yaxşı olmadığını göstərir. Onlar Ukrayna silahlı qüvvələrinin əks hücumundan qorxurlar və işğal olunmuş ərazilərin sakinlərindən istifadə etməyə hazırdılar deyə məlumatda deyilib. Mariupol Şəhər Şurası rusların bu və ya digər təkliflərinə əməl etməməyə çağırıb. Şəhəri tərk edin və evinizə müharibə gətirənlərin tərəfində vuruşmayın, deyə şuradan bildirilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə avqustun 11-də Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeronda 21-26, gündüz 31-36 dərəcə, Bakıda gecə 23-25, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu, nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə lokal qısa müddətli yağış yağacağı ehtimalı var. Şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 20-25, gündüz 32-37 dərəcə, dağlarda gecə 12-17, gündüz 18-23 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.